Əziz və dəyərli Manatol izləyiciləri, sizləri bu həftə sonu da möhtəşəm endirimli videomuzdan salamlayırıq. Ünvanımızı qeyd eləmək istəyirəm ki, sizlərə Əhmədlidə Bakı Kino Teatrının yanında Bazar Store mağazası ilə tam üzbəüz yerləşən bir çoxunuza, yəni həqiqətən bir ev kimi tanıdıq olan Manatolya mağazası bu həftə sonu siz dəyərli izləyiciləri sevindirməyə davam edəcək. Hörmətli izləyicilər, videonun əvvəlindən sizdən tək xahişim videonu bəyənib şərh yazmağınızdır. Çünki kanalın 107 min izləyicisi var, amma şərhlərimiz, bəyənmələrimiz azdır. Xahiş edirəm sizlərdən, bunları qaldıraq. Mən də həmin sizin əziyyətinizə qarşılıq qat-qat böyük endirimlərlə siz dəyərli izləyicilərin qarşısında olacağam. Videonu mütləq şəkildə sona qədər izləyin. Çünki yuxarıda Xırdavat şöbəmizdə, yəni mağazamızın ikinci mərtəbəsində inanılmaz endirimlər var. Həmçinin də Qazantava elektronika şöbəmizdə. Sizlərə elə bir mallar gətirmişik ki, bu həftə sonu Manatolya mağazasında olmaya tələsəcəksiniz. Dəyərli izləyicilərimiz, Kukmara firmasının Rusiya istehsalı olan tökmə alüminium qazanları, tavaları, bilinç tavasına qədər hər bir çeşidini gətirmişik. Hər bir də siz dəyərli izləyicilərə, YouTube izləyicilərimizə, Instagram izləyicilərimizə, TikTok izləyicilərimizə ən böyük endirimdən təklif olunacaq. Ona görə mütləq şəkildə mağazamıza gəlin. Bir dənə zəhmət olmasa bax, tavanın gözəlliyinə baxın. Sırf Rus istehsalı Kukmara firmasının belə bir bu 18 diametr olandır tavası. Sırf yəni yumurta, pomidor yumurta tələb edən tabadır. Bunu aldıqsa 100% şəkildə evdə hər gün pomidor yumurta bişməlidir. Bax belə bir keyfiyyətli sırf tökmə alüminium tavası gəlib. Həmçinin həm tökmə alüminium karnıyarıqlar, həm qazanlar. Qazan tavanın fərqliliyi də ondadır ki, qapağı özündən alüminium olanı da gətirmişik, qapağı şüşə olanı da. Qiymət fərqləri əlbəttə ki var, amma sizi tam əminliklə bunu deyirəm ki, Bakıda bu malı Manatolya mağazasından ucuz satan ikinci bir mağaza olmayacaq. Sizlər üçün gətirmişik. Mütləq şəkildə mağazamıza yaxınlaşıb möhtəşəm qiymətlərdən yararlanın. Bax sahan tavasını gətirmişik. Kalbasa yumurta tavası, pomidor yumurta tavası. Baxın bax beləcə. Mağazamıza yaxınlaşaraq bunun həm Rusun qranit formasında olanını gətirmişik, həm də tökmə alüminium formasında. Hansını ürəyiniz istədi mağazamıza yaxınlaşacaqsınız. Ən böyük endirimlərlə siz dəyərli izləyicilərə təklif edəcəm. Qranit beşli qulpu özündən sobanın içində istifadə olunan qranit dəstimiz beşli dəst artıq mağazamızdadır. 125 manat satış qiyməti qoymuşdum. Bu altı bazar mağazamıza gələn hər bir izləyicimizə 105 manata təklif edəcəm. 105 manata gördüyünüz qara rəngi var, bardov rəngi var və dəyərli izləyicilərimiz tək şəxsiyyət vəsiqəsi ilə mağazamıza gələrək və yaxud elə bir izləyicilərimiz var ki, evdə uşaq var, çıxa bilmir və yaxud vaxtı olmur, gələ bilmir. Rayonda oturub, məsələn, hal-hazırda Masallıda, Qazaxda oturub bizim videomuzu izləyən izləyicilərimiz var ki, kreditdən yararlanmağı elə bilirlər çətindir. Xeyr, ekran üzərində gördüyünüz nömrənin WhatsApp-ına yazaraq, yəni bir dənə yazırsınız ki, mən bu qranit qazan dəstini kreditlə Qazaxda oturmuşam istəyirəm. Göndərin mənə. Sənədləşdiririk, yol maşınına buradan veririk, qabağına çıxıb malınızı götürürsüz. 6 ay hətta kampaniyamız var. İndi alıb 2 ay sonra ödəməyə başlayırsınız. Baxın aprel ayıdır. May yox, iyundan ödəməyə başlayırsınız. Hər cür şəraiti siz dəyərli izləyicilərimiz üçün yaratmışıq. Bir dənə bu Kukmara firmasının bu qazanının gözəlliyinə baxın. İstədiyiniz qapağını tava kimi istifadə edirsiniz. Qazanı da burada lazım oldu qapaq kimi də qoydunuz ağzına. Həm qranitin gətirmişik, həm tökmə alüminiumun. Malımız çox, çeşidimiz çox. Banka brownlar. Dəyərli izləyicilərimiz 29 manatdır. Manatolya izləyicilərinə özəl. Hansı izləyicimiz altı bazar gəldi? Bax sırf banka brownları siz dəyərli izləyicilərə 22 manata təklif edirəm. Dyson Fan 7 başlıqlıdır, səhv eləmirəmsə. Bax sizin yanınızda açıram. Bir dənə gətirmişəm bunun nümunə kimi. 125 manat satış qiymətidir. 3 gün qabaq gətirmişəm. Niyə endirim eləyirəm özüm də bilmirəm. Amma bu altı bazar bu malın mütləq şəkildə endirimi olmalıdır. 7-si birindədir. Beləcə baxın. İnşallah tək əllə aça bilsəm göstərəcəm. İçində əlcəyinə qədər başlıqları. Bax başlıqlarını belə göstərim. Da bir də açıb tökməyim. Bax Dyson'ın hava feni 125 manat satış qiymətidir. Manatolya mağazasına gəlin, deyin YouTube, Instagram, TikTok izləyicinizəm. Gördüyünüz Dyson feni Manatolya izləyicisinə özəl 125 deyil, sadəcə 95 manata. Bax, karovkası elə bunun 10-15 manat pul tutur. Çox səliqəli qutuda. Hər bir malımızdan 60 manata belə 4 başlıqlı düymə ilə özü fırlanan daraqlı fenimiz 60-dır. Manatolya mağazasına yaxınlaşın. Siz dəyərli izləyicilərə qiyməti sadəcə 45 manat. Airfryer aparatı gətirmişəm 1800 watt gücündə. LED ekran 8 litr yarım tutumlu 155 manat satış qiymətli Manatolya mağazasına gəlin. 120 manata sizlərə təklif edirəm. Kartof firi pişirənin ən böyük ölçüsü 125 manat satış qiymətli. Deyin YouTube izləyicinizəm. Mağazamıza gələn hər bir izləyicimizə 95 manatdan təklif edəcəm. Mağazamızda elektronikaya aid nə məhsul varsa, siz dəyərli izləyicilərə ən aşağı qiymətlə hesablanacaq. Bu 30 manatlıq tosterlər sabahdan hər bir izləyicimizə 25 manata. 25 manatlıq tosterlər sabahdan mağazamıza gələn bütün izləyicilərə qiyməti 21 manata. Bax 21-ə 25-ə. Burada gördüyünüz blenderlar 19 manat deyil, yaxınlaşın Manatolya mağazasına 13 manatdan blender verəcəm. Bax sayları məhdud saydadır. Gəlin ki çatıb ala bilərsiniz. Sokana firmasının blenderidir. 19 manat satış qiymətli, 13 manata sizlərə blender təklif edirəm. 29 manat satış qiymətli, mağazamıza gəlin 21 manata sizlərə təklif edirəm. Ütülərimizdə, blenderlarda, tosterlərdə, bax burada 30 manata ikili anabala çaydandır. Manatolya mağazasına gəlin, deyin YouTube izləyicinizəm 20 manat, 30 manatlıq dəsti sizlərə 20 manata təklif edirəm. Bax bir dənə tefalı, bir dənə çaynikı alt hissəsi qoşa çaydan Manatolya mağazasında qiyməti nə az nə çox. Sadəcə 20 manata. Gəlib mağazamızdan endirimli qiymətlə əldə edəcəksiniz. Bütün çeşidlərimizdə. Bax burada gördüyünüz itimatın 40 litrlik Dədə baba tuxovkası deyir buna izləyicilərimiz. Mağazamıza gələndə almaq istəyən müştərilərimiz deyir, o itimatın dədə baba tuxovkasından var. Bax var. Axırıncısıdır. 125 satış qiyməti idi. Hansı müştərimiz ilk gəldi, ehtiyacı oldu, 100 manat versin götürsün. İtimatın tuxovkası mağazamızda qiyməti sadəcə 100 manata. Galaxy-nin belə bir şirə çəkəni 1200 watt gücündə. Qiyməti 75 manatdır. Hansı izləyicimiz gəlsə, mağazamızdan 75 manatlıq şirə çəkəni sadəcə 55 manata götürəcək. 75 manatlıq termosu, 51 termopotu 55 manatla təklif edirəm. 125 manatlıq Blackbird-ün şirə çəkəni. Yaxınlaşın Manatolya mağazasına 125 deyil, sadəcə 95 manata. Mağazamızda ümumiyyətlə hansı malı görürsünüzsə, hər bir izləyicimizə ən böyük endirimdən təklif edəcəm. Burada gördüyünüz mallar, bax, Rusun, yəni Rus istehsalı, gözümüzün illərdir, aylardır axtardığı mal. Rusun bütün emal qazanını, tavasını, çaydanını, çaynikini, yəni hər bir çeşidini gətirmişik. Yağ bidonu, kruşkası, hər bir mal var. Baxın ləyəni, vedrəsi. Rusu malına aid nə lazımdırsa mağazamızda hal-hazırda mövcuddur. Kukumaranın sizə dediyim birinci tavaları təmiz tökmə qranitdir. Keyfiyyət baxımından bir nömrəli mallardır. Bax burada gördüyünüz bütün elektronikadan. Dəyərli izləyicilərimiz, neçəyədir bax 2800 qablı Galaxy-nin tosturanı 95 manatdır. Manatolya mağazasının izləyicilərinə 75 manata. Mağazamıza yaxınlaşın 75 manata tosturanı əldə edin. Gələ bilmirsiniz, sifariş edin, biz sizin ünvana göndərək. Ət çəkənlər, bax gördüyünüz ət çəkənlər, Galaxy-nin ət çəkəni qiyməti bir dənə baxım neçədir. Bu metal korpusdan olandır. 95-ə gələsiniz mağazamıza 95 manatlıq ət çəkəni sizlərə 75 manata təklif edirəm. Burada plastik 80 manatlıq olanları var. Çöl korpusu plastik olan 80-dır. Dəyərli izləyicilərimiz, onlar da siz izləyicilərimizə xüsusi endirimlə 65 manata təklif edirəm. Gəlin Manatolya mağazasına endirimlərdən mütləq şəkildə yararlanın. Bax burada gördüyünüz pankek tavaları 45 manatdır. Axırıncı hardasa 10 ədədə yaxın qalıb. Hansı müştərimiz ilk gəldi, dedi ki, mən istəyirəm 21 manatla təklif edirəm. Bax 21 manata Bakıda varsa Bakını qoydum. Türkiyədən əgər bizi izləyən izləyici varsa desin. Bax Türkün təmiz tökmə qranit olan belə bir pankek qabı 21 manata. 21 manata siz dəyərli izləyicilərə təklif olunur. Mütləq şəkildə mağazamıza yaxınlaşın ki, ən son endirimlərdən siz dəyərli izləyicilərimiz yararlansınız. Bax burada Etimat firmasının termostatlı sacı. Özünüz dərəcəni tənzimləyirsiniz. Yandırıb söndürmə mexanizması keyfiyyət baxımından bir nömrəli saclardır. Bunu da sizlərə kredit qiymətini deyim ki, bax bayaq çəkdik bunu. Artıq Instagramda paylaşdıq. 6 ay 20 manat idi tək şəxsiyyət vəsiqəsinin indi al 2 ay sonra ödə kampaniyası ilə. Dəyərli izləyicilərimiz, nağda hansı izləyicimiz istədi? İtimatın 50 diametr tok sacıdır. Mağazamızda satışı 85 manatdır. YouTube və Instagramdan gələn hər bir izləyicimizə qiyməti nə az nə çox, sadəcə 70 manatdan təklif olunacaq. Mağazamıza yaxınlaşaraq əldə edə bilərsiniz. Ütü masaları 39 manatdan başlayan qiymətlərlə. Bax hər bir çeşidi var. Qiyməti 39 manatdan başlayır. 55 manatlığı var, 60 manatlığı, 70, 75, 95. Yəni ən piki 95-dir. Burada saatlarımız var ki, otaq saatları qiyməti 14 manat. Son 3-4 ədəd qalıb. Hansı izləyicimiz gəldi bax, hər bir gözəllikdə var. Hansı izləyicimiz gəldi 11 manata təklif eləyəcəm. İranın böyük, ən böyük ölçü alüminium qazanları, hər bir çeşidi var. Qranit dəstlərimiz kimə nə lazımdırsa hər cür çeşidini gətirmişik. Burada Nerjavika dəstlərimiz House Roland'ın ən keyfiyyətli dəstlərindən biridir. Hər bir çeşidi Anatoliyada yenilənib, sizi çox yormayıb istəyirəm. Keçsəydim Xırdavat şöbəmizə, Xırdavat şöbəmizdə də digər çeşidlərimizi görə biləsiniz. Dəyərli izləyicilərimiz, Xırdavata keçməmişdən öncə bax bu Galaxy-nin sizə dediyim tefalların qoşa tefalların təşkilçisi gəlib 12 manat idi mağazada satışı. Bunları da sabahdan etibarən 9 manata salıram. Bax sayları az saydadır. Hansı izləyicimiz istədi, yaxınlaşsın mağazamıza 9 manatdan götürsün. Bax burada gördüyünüz tefalları. Burada da doğramalı aparatlardır. Baxın 5 manatlığı var, 10 manatlığı var, bir də 15 manatlığı var. Bunların da hansını istədiniz, mağazamıza yaxınlaşaraq əldə edə bilərsiniz. Mağaza artıq bağlanana bağlandı, yığırıq. Sadəcə istədim altı bazara videodan tam rahatlıqla əmin olasınız. Bax vinillərimiz gəlib. 3 metrlik 3 manat, 5 metrlik 5 manat. Oxlovlardır 1 manata. Çöldə yəni hər bir çeşidimiz var. Süpürgələrdir, yer silənlərdir, süpürgənin fərqli çeşidlərdir, təmiz metaldan yığılma ayaqqabı polkalardır. Yəni mal olaraq hər bir çeşidimiz mağazamızda yenilənib. Xırdavat şöbəmizə də keçiş etdikdə təmizlik vasitələrdən onsuz mağazamızdan əskik olmur. Hamısı nə vaxt bitirsə, həmin gündə yenilənir. Hər bir çeşidimiz yenilənir. Bacardığımız qədər də nə lazımdırsa hər bir çeşidi mağazamızda stabil saxlayırıq. Bax salfetkalardır. Hər bir çeşidi 1 manat. Üçlü salfetka 1 manat, puto salfetka 1 manat, dispenser salfetka 1 manat, korobka salfetka 1 manat, ayaq yolu salfetkası 4 ədəd olur içində 1.50-yə, Rus istehsalı olan var 3.50-yə. Burada Z salfetkalar var ki 1 manat 50 qəpik, korobka salfetkanın 2 qat, yəni daha qalın olanı qiyməti 2 manatdır. Hədəf qutuları 1 manat, yeni 4 fərqli başlıqlı USB şnurlar gətirmişik. Satış qiyməti 4 manatdır mağazamızdan. Yaxınlaşaraq əldə edə bilərsiniz. Bax makkaçlar da qiyməti 1 manata, bıçaqlar da 1 manatdan başlayan qiymətlərlə. Qazan tutanlar 1 manat, Russun epilyatorlar 1 manat, saç kraskaları da qiyməti 3 manatdır. Şampunların hər bir çeşidi var. Əl maye sabunları 1 manatdan başlayır. Qab tozudur 1 manat, netdir 1 manata. Belə bir bu işleriyaları yığmaq üçün qabımız var ki, 8.20 satış qiyməti idi. Son 2-3 ədəd qalıb. Hansı izləyicimiz istəsə 5 manata mağazamıza yaxınlaşıb əldə edə bilər. Boş qabları bu altı bazarda pendir boş qabı 50 qəpik, yəni bax bu kiçik ölçü. Pendir boş qabı 50 qəpik, digər hansı ölçünü gördünüz? Hər biri 1 manat. Dolmada 1 manat, aşda 1 manat, soz boş qabı da 1 manat. Mağazamıza yaxınlaşaraq 1 manatdan əldə edə bilərsiniz. Sizlərə bacardığımız nə endirim varsa, onsuz da bizim daimi izləyicilərimiz, daimi mağazamıza gələn müştərilərimiz bilir. Biz burada ən son onu fikirləşirik ki, müştəri mağazadan əli boş getsin. Ona görə qiyməti gördünüz, yəni mağazada bax bunu yaxınlaşmısınız mağazaya. Bunu gördünüz 2 manat amma bəyənmisiniz. 6 dənəsi 12 manat eləyir. Yəni baxdınız üstünüzdə yoxdur və yaxud hal-hazırda 12 manat buna vermək istəmirsiniz. Mütləq şəkildə mağazada satıcı və yaxud kassirdən soruşun. Endirim var. Yəni bu mallara mütləq şəkildə endirim olunur. Bunun üzərindəki 2 manat bunun tək qiymətidir. Siz dəst aldığınız təqdirdə 12 manat eləyirsə mağazamızdan 9 manat verərək əldə edəsiniz. Yəni dənəsi sizə 1 manat 50 qəpiyə gəlib çıxacaq. Biz mağazamızda hər bir izləyicimizə, hər bir müştərimizə bacardığımız nə endirim varsa etməyə hazırıq. Siz gəlin, biz sizin yəni əli dolu çıxmağınıza nə lazımdırsa onu edəcəyik. Şüşə qablar, mağazamızda olan bütün şüşə qabları demək olar ki, maya dəyərinə verəcəm. Demək olar yox, maya dəyərinə verirəm. Bax 19 manatdır. Gəlin Anatoliya mağazasına. Bu gün maya dəyərindən də o tərəfə keçirəm. 19-da gəlin 11 manata götürün. Yəni Bakıda belə bir çeşid, belə bir mal 11 manata yoxdur. 11 manata yaxınlaşın mağazamızdan götürün. 25 manatlıq bunu görəsiniz. Yəni xanımların əldə saxlamağı çox çətin olar. Çünki mən bir əldə saxlaya bilmirəm. 25 manat satış qiymətli, gəlin 15 manat verin götürün. Mağazamızda hansı çeşid varsa, bax şüşə qablara aid belə bir qapaqlı qazana oxşar şüşə qabımız var. 7 manat satış qiymətli, gəlin mağazamızdan 4 manat 50 qəpikdən əldə edin. Bacardığım nə endirim varsa siz dəyərli izləyicilər üçün edəcəm. Bax 9 manatlıq belə bir vazımız. Yaxınlaşın mağazamıza 9 deyil, qiyməti sadəcə 6 manata. Hər bir seçdiyimizdə 16 manatlıq dəst. Yaxınlaşın mağazamıza 12 manatdan hesablayacağam. 19.90-lıq ağzı qızılı dəstimiz bax. Manatoliyadan başqa digər yerlərdə çox az-az görə bilərsiniz. Bax. Nəlbəkisi də ağzı qızılı, çaşkası da ağzı qızılı. 19.90 satış qiyməti idi. Dəyərli izləyicilərimiz 15 manat eləyirəm. 15 manata gəlin bu dəsti kiməsə hədiyyə vermək istəyirsinizsə, ya evinizdə dəbdəbəli mal istifadə eləmək istəyirsə, mağazamıza yaxınlaşın, əldə edin. Bütün izləyicilərimizə, mağazamızda bütün izləyicilərimizə inanılmaz endirimlər olunacaq. Mütləq şəkildə bu həftə sonunu Manatoliya mağazasında keçirməyə tələsin. Sizi yordumsa üzürlü sayın. Bu şöbəmizdə də bax, nasiya dasiyələrdə 11 manata. Digər şüşə qablarını tək-tək göstərmirəm. Nəyə əlviz atsaz endirim olunacaq. Hansı mala əlviz atsaz, hətta bax 3.50 deyil, 2.50 ilə verəcəm. Şüşə qablara aid nə mal varsa, hər birində Manatoliya mağazası siz dəyərli izləyiciləri endirimlərlə, qiymətlərlə sevindirməyə davam edəcək. Ona görə sağ olun, salamat qalın, ən əsası özünüzü qoruyun. Mağazamızda həftə sonu endirimlərə, yəni sabah 6 və bazara mağazamıza gəlməyə tələsin.